Hər dəfə bilirsən, neçə dəfə gəlirsən? Of, yenə başladın sən. Mənim sual verməyə haqqım yoxdur. Yox! Başa düşmədim. Çünki bu suallarım məni bezdirib. Məni də belə həyat bezdirib. Mən istəyirəm yoldaşım yanımda olsun, orada burada yox. Qışqırma, mən işləməyə gedirəm, avaralanmağa yox. İşte eynimə bax, evə vaxtında gəl. Bəlkə ağıl verəsən mənə. Ağın olsun ki, örgədəy də. Sən məni bezdirdin. Məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikasının qanunu. Bu qanun yaxın qohumluq münasibətlərindən, birgə və ya əvvəllər birgə yaşayışdan sui istifadə etməklə törənən fiziki, emosional, cinsi və ya iqtisadi zorakılığın, onun doğurduğu mənfi hüquqi, tibbi və sosial nəticələrin qarşısının alınması, məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial müdafiəsi, hüquqi yardımla təmin edilməsi, habelə məişət zorakılığına səbəb olan halların aradan qaldırılması istiqamətində həyata keçirilən tədbirləri müəyyən edir və tənzimləyir. Ailədə zorakılıq ailənin sonuna səbəb ola bilər. Ailənizi qoruyun.